Bu yaxın günlərdə bilin ki, bu çadır qurulmuşdu, onun toyunu eləmişim mən. Bir ay bundan öncə təzə bəy libasında oturduq, onu da toy eləmişdim. Bizim bir əmi oğlu var, çox dilli ağızlı olanlardan biridir. O bir şeir dedi. Bugünkü gündə bu şeiri mən istəyirəm, təkrar eləm. O toy üçün deyilmişdi. İndi ki, bugünkü gün üçün deyirəm. Vətən başa çox iş gələr. Baş əymə, başın sağ olsun. Biz ölməyə doğulmuşuq, torpağın, daşın sağ olsun. Ay vətən, başın sağ olsun. Çat verir, çatlayır dözüm. Sən çatlama canım gözüm. Bizi ağlamağa gözün, bir də göz yaşın sağ olsun. Ay vətən, başın sağ olsun. Neçə cəfa keşin qalır, bir eldən bir qoşun qalır. Beşin ölsə beşin qalır, qalan beşin.